Lənkəranda Avropa günü qeyd olunur. Avropanın özündə isə Made in Azərbaycan brendimiz uğurla addımlayır. Gündən günə çeşidlər çoxalır. Buna adekvat olaraq məhsullarımıza xaricdə tələbat da yüksəlir. Bu prosesi təmin edən həlqələrdən biri isə artıq dünyada nümunəvi xidmət brendinə çevrilən ABAD-dır. Kiçik və orta sahibkarlığın inkişafına dəstək üçün yaradılan ABAD publik hüquqi şəxsin imkanlarından masallı sahibkarlarına nə pay düşür? İzləyək. 3 il idi ki, bu ailə biznesi kimi bunu qurub məşğul olurduq. Sadəcə olaraq əlimizdə kifayət qədər şərait və imkanlar yox idi. Məşğul oluruq meyvə tərəvəz istehsalı ilə, mürəbbə istehsalı ilə, hansı ki biz bunu kustar üsulla eləyirdik. Və təbii ki, belə olanda bazara çıxa bilmirdik. Məhsulu satmaq çətin idi. Masalıdan olan sahibkarın bu problemi artıq həllini tapıb. Necə deyirlər, işləri asanlaşıb, biznesləri isə abadlaşıb. Bunu edən də ABAD-dır. Daha doğrusu, ABAD Publik Hüquqi Şəxsin Masalı Regional Mərkəzi. Məhz ümumili lider Heydər Əliyevin anadan olmasının 94 ili ilə əlaqədar rayonda öz ailə biznesini quran sahibkarlara monoblok konteynerlər şəklində zəruri istehsal avadanlıqları təqdim olunub. Bu konteynerləri verdiyimiz ailələr ümumiyyətlə bundan sonra özlərinin daha əvvəlki hazırladığı məhsulları daha kustar üsulundan deyil, artıq daha köhnə dad qalmaqla müasir standartlara uyğun formada, müasir standartlara tələb verən bu avadanlıqlarda hazırlayaraq öz satışlarını, ABAD vasitəsilə satışlarını təşkil edəcəklər. Bu məhsullar isə çeşidlidir. Pendir, ət, cem, mürəbbə və s. Onların dadının tamının saxlanılmasına gəldikdə isə 25 ildən çoxdur ki, ev şəraitində şirə və mürəbbə istehsalı ilə məşğul olan Faiq Abdullayevin ailəsində bunun sirrini yaxşı bilirlər. Asan xidmətə müraciət etdi. Belə bir avadanlıq da bizə verildi. Çox sağ olsun bizim prezidentimiz və ona bu layihəni yaratdığı üçün, bu layihəyə görə biz ailələrə dəstək olduğu üçün. Bu dəstəyin nəticəsində masallı sahibkar öz ailə biznesini nəinki müasir standartlara uyğunlaşdıracaq, hətta tezliklə genişləndirəcək də. Çünki ABAD ailə təsərrüfatlarının istehsal etdiyi məhsulların brendləşdirilməsi, qablaşdırılması və dizaynının tərtib olunması kimi işləri belə öz üzərinə götürüb. Yəni, yadda qalan ad fikirləşib, onun bənzərsiz loqosunu məhsullarınızın üzərində görmək istəyirsinizsə, bu da asandır. Çünki ABAD var. Ya bu məhsulları Made in Azərbaycan brendi adı altında xarici bazarlarda görməyi arzulayırsınızsa, heç bir problem yoxdur. Məhsulun bir pəncərə prinsipi əsasında sertifikatlaşdırılması və satışının təşkili ilə də ABAD məşğul olacaq. Hazırda ABAD-ın böyük bir dəstəyi ilə bunun sertifikatlaşması prosesi başlanılıb. Biz bunun demək olar ki, sertifikatı veriləcək və onun bütün keyfiyyətinə demək olar ki, zəmanət yaradılacaqdır. Və bizim də məhsulumuzun bazara çıxarılması üçün böyük bir köməkdir, böyük bir dayaqdır. Və biz məhsullarımızı Respublika daxilində və bəlkəm də xaricdə məhsullarımızı sata biləcəyik. Bu imkanı yaradan ABAD, Respublika Prezidentinin ötən ilin sentyabrında verdiyi fərmana əsasən Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin tabeliyində təsis edilib. İlkin mərhələdə pilot layihə olaraq Masallı rayonunda fəaliyyətə başlayıb. İndiyə qədər Masallıda və qonşu rayonlarda sənətkarlıqla və kənd təsərrüfatı ilə məşğul olan onlarla ailəyə dəstək verilib. Hikmət Əliyev, Eldəniz Qurbanov, Günel Qasımova, Xəbərlər.